Laçın rayonundan məcburi köçkün Pərviz Əliyev Abşeron rayon ərazisində ət satışı ilə məşğul olur. İyunun 7-sində Xırdalan şəhərində satdığı ətin pulunu gözləyən zaman 2 nəfər şəxsin basqınına məruz qalıb. Özlərini polis əməkdaşı kimi təqdim edən şəxslər Pərviz Əliyevi onların şəklini çəkdiyini düşünüb. Sol ayağından ciddi xəsarət alan Pərviz Əliyev Sumqayıt şəhər xəstəxanasının travmatologiya şöbəsində müalicə olunur. Mən ət verdim yerdən getmişdim ətin pulunu ala. Orada biraz ləng oldu, klientlər oturmuşdu. Biraz ləngidim, gözlədim. Gözlədim, bu telefon da əlimdə. Qoşuldu mu? Bu telefon da baş da əlimdə, telefon qulağımda. İki nəfərdən də bir qız gedir, hərəsi, qız girib hərəsini bir qoluna. Bunlar... Bunlar əndən qayıtdı, bir qışqırdı ki, şəkilimizi çəksən. Bu daşına telefon belə qulağımda danışmaq istəyirəm. Qaçaq əsə gəldi cümdü üstümə, dedim, əm oğlu nə şəkil çəkəm? Dedi, yox, sən jurnalistsən, şəkilimizi çəksən. Dedim, bax, telefonuma baxmadım, mənə bir yumruq atdı, yıxıldı. Yerdə də mənə öz vəziyyətlə təpinəm ikisi də. Böyründə ki, qız qışqırdı ki, Bəhruz, ondan bildim birinin adı Bəhruz. Bəhruz, yaxşı, bəsdir. Nə qədər yalvardım ki, bəsdir, nə məlum. Qıçım qırıldı, dedi, yox, gedənə yaxında mənə hədə qorxu gəldi ki, söz bəhdə buradan çıxartma. Mən banditizm işçisiyəm, birimiz də Binə Qədər rayonun rəis mavini. Hadisə orada, harada olub? Hadisə Roya Kristal var. Roya Kristal. Xırdalan şəhərində. Xırdalan şəhərində. Siz onun həmin adamları indiyə qədər tanımamısınız? Yox, tanımamışam. Nə problemim var ki, ondan mənim kimsə şəkilini çəkər. Mənə dedilər ki, sən jurnalist, bizim şəkilini çək, frontaj edirsən. Bəs onlar nə iş görürdü ki, siz onları... Onlar qızdan çıxırdılar, piyan idilər ikisi də. Piyan çıxırdılar, qız da girmişlər əsini bir qoruma. Riski bir 10 pləkəndən sonra təzdən qayıtdı aparatını üstümə. Dedim, mən olub, vaxta şəkili çəkmişəmsə, bax. İki nəfər idi de onlar? İki nəfərdən mükəmməl. Sonradan bildirsə onlardan yalnız birinin adı Bəhruzdur. Hə, orada o böyründəki qız dedi, Bəhruz yaxşı. İndi siz neçə gündür burada xəstəxanadasınız? Mən 13 gündür burada. 13 gün ərzində gəlib gedən, polisdən? Bildimirdim, ha, hədə qorxu gəldilər ki, birimiz banditizman rəisiyik, birimiz də Binə Qədər rayonun rəis mahmıyıq. Mən də öz-özümə fikirləşdim ki, ha, hədə qorxu gəldir ki, səni yaşatmaq. Mən də demirdim, dünənə sırağa gün demişəm. Mənim 3 dənə uşağım var, 2 dənə saldat böyüdür əmin. Məni bu vəziyyətə salıb, çıxıb gedirlər. Çox xahiş edirəm, cənab prezident İlham Əliyevdən bir işinə maraqlansın, cənab nazirimizdən. Bəs həkimlər nə deyir? Yəni, xəsarətin dərəcəsi necədir? Sınıq var mı? Çox biz, 1 saat əməliyyatda qalır. 5 saat əməliyyatda qalmışam, mələ bir 6 ayda ancaq belə sağala. Pərviz Əliyevin əmisi Mətləb Əliyevin bildirdiyinə görə sonradan Bəhruz adlı şəxslə görüşüblər. Bəhruz deyib ki, Laçınlı olmasaydı, rəis mavini onu tapansa ilə vurardı. Bunu kim deyir? Həmən onlar. Oğlanlar. Həmən o iki oğlanın biri. Bəhruz. Bəhruz adlı. Bəhruz deyib ki, hə, soruşub ki, hardansızam, kimsə deyib ki, Laçınlanda bizə buraya heyvan gətirib verir. Ayda zəhbə də pulunu verir, gedir ki, özünə heyvan alıb gəlir. O Laçın, deyib, hə də Laçınındırsə, ondan sonra biz onu... İndi mən, bizim o indiki nazirlər, təzə nazirimizdən, prezidentimizdən, onun xanımından xahiş eləyir ki, hökumət adından istifadə eləyib, onların adını ləkəliyib, xülqanlıq eləyib, mənim qardaşım onun qısasının başı nəzib vəziyyətə sanırlar. Xahiş eləyirəm, elə sən də oğlun başına dönün. Bu işi yerinə çatdır, onun nə cəzası var, devlətimiz onu görsün. Zərər çəkənin anası Gülzar Əliyeva oğlunun günahsız olduğunu bildirib. Günahkarların tapılıb cəzalandırılması üçün dövlət orqanlarına müraciət edib. Mənim evladımı bu vəziyyətdə 13 gündür bu vəziyyətdə qoyublar. Bir gələn yox, gedən yox. 3 balası evdə qadağalım acdır. Devlətimiz bu işlə ciddi yanaşsın ki, polislər istifadə edib bunu bu vəziyyətə qoyub çıxıb gediblər. Bu polislərin adı ləkələmək deyir, o tarafa şey deyir ki, sən deyəsən, mən polisəm, Binəqədin rəisiyəm, partizmada işləyirəm, səni yaşatmaram sən bu söhbət açıqlar. O yaxşı şey deyil ki, belə hərəkətləyib çıxıb gedələr. İndi yenə deyirəm, bu hökum devlətdən pul alınır. Məsələn, qaçqın məcbur köçürük, devlətdən aldığımız bu çörək pulumuzdur. Onunla uşaqlarını dolandırır, gelir 5 manat, 5 dənə, 3 dənə buzu gətirir. Onu kəsir əlinin qavarı ilə, əyağının qavarı ilə bala saxlayır. Bala saxlayan adamı 13 gündür bu vəziyyətə qoyub çıxıb gedib, balaları evdə açdı. Xəsarət alan şəxsə bildirilib ki, bu barədə heç kimə məlumat verməsin.
Bundan qorxan Pərviz Əliyev 10 gün müddətinə susmağa məcbur olub. Yalnız 2 gün əvvəl polisə məlumat verib. Bundan sonra Abşeron Polis İdarəsinin müstəntiqi hadisə ilə bağlı ondan izahat alıb. Açandan sonra? Yox, ilə açandan sonra mı? Sadıq şey alma sənə köməyin olsun. Bu vəziyyət nə vəziyyətdir? İndi, yəni söhbəti açandan sonra, yəni həmin adamların polis olduğunu bildirəndən sonra gəlin maraqlanıblar, izahat alıblar. İstəntik gəldi məndən, izahat aldı. Məlumat yoxdur. İzahat alıb, hələ bir xəbər yoxdur. Yəni burada dediklərinizi müstəntiqədə bildirdim. Müstəntiqədə izahatımı vermişəm. Həmin adamların şəxslərində. Həmin adamlara deyirsə. Hə, həmin adamlara şikayətimi vermişəm. Hələ bir xəbər yoxdur. Bugün 2 gündür, tam müstəntiq. Müstəntiq aranı müstəntiq. Abşeron.